Yunanistan sahil mühafizəsi Çanakkala ve Bozcaada yaxınlığında Azerbaycanlıların olduğu Ro-Ro gemisine ateş açıb. Şu anda Yunan sahil güvenlik gemileri Anatolian gemisine saldırıyor. Bu barədə Türkiye'nin sahil təhlükəsizliyi komandanlığı məlumat yayıb. Bildirilib ki, Çanakkala yaxınlığındakı sularda Komor adaları bayrağı altında üzən Ro-Ro gəmisinə iki Yunan sahil mühafizəsi gəmisi ateş açıb. Dərhal sahil təhlükəsizliyi xidmətinin iki sahil mühafizə botu əraziyə cəlb olunub. Yunanistan gəmiləri Türkiye gəmilərini gördükdə ərazidən uzaqlaşıb. Gəmidə 5 Azərbaycan, 3 Türkiye, 6 Misir və 4 Somali vətəndaşı olmaqla ümumilikdə 18 nəfərin olduğu bildirilib. Hadisə zamanı xəsarət alan olmayıb. Hazırda gəmini sahil təhlükəsizliyi xidmətinin iki gəmisi müşahidə edir deyə qurumdan bildirilib. Artıq məsələ ilə bağlı Türkiyənin aidiyyəti qurumları araşdırmalara başlayıb.